Fikrimcə bir nəfər konkret mənimlə düşmənçilik aparır, bu yolla gündəmə gəlmək istəyir. Susmağım o aciz bəndəni narahat edir, amma artıq Instagramda deyil, üz-üzə görüşüb həddini bildirməyin vaxtıdır. Bu sözləri müğənni Şəbnəm Tovuzlu həmkarı Vəfa Şərifova haqda yazıb, o statusa bunları da əlavə edib. Bir də ki, başsız, sahibsiz qadına qadın demirlər. Qadında Abrəyə yaxşı şeydir, o hər murdarlığa əl atır. Öz doğmamın üzərindən mənə söz atıb gündəmə gəlmək istəyən səninlə tezliklə görüşəcəyik. Sən qaşındın, səni təkbətək qaşımalı olacam. Səbirli ol, bugünə qədər yazığım gəldiyi üçün sustum, amma sən həddini aşdın. Adama deyərlər ki, sən kimin dərdini çəkirsən? Cəsarətin varsa çıx qarşıma. Çoxu düşünür ki, onunla söhbətim kiminsə üstündədir. Yox, dostlar, mənim həyat yoldaşım onu heç tanımır və üzünə də baxmaz. Burada söhbət hansısa kişidən getmir. Bunu qaşındıran başqa bir şey olmalı. Əl çək, şeytan sifətini hamıya bildirdin. Bəsdir, əlimdə öləcəksən. Qaçma, çıx qarşıma deyə Şəbnəm Tovuzlu öz statusunda belə yazıb. Qeyd edək ki, Vəfa Şərifova Şəbnəmə replika ataraq onun ünvanına sərt sözlər yazmışdı. Hətta o həmkarını, qəfil dünyasını dəyişən media şov menedzerlik şirkətinin rəhbəri Ceyhun Əsədovu şərləməkdə günahlandırıb.